Rəhmetmədi əhvalıma yarın belə keçdi. Bir baxmadı ol nazlı nigarım belə keçdi. Həngami bahar oldu, işim böylə xəzandır. Ya Rəb nə olur, çünki baharım belə keçdi. Gündüzlər işim nalə, gecə gözyaşı həmdəm. Ol zülf-i ruh eşqində, mədarım belə keçdi. Saldım özümü payı səməndiyinə o şahın. Lütfetmədi ol şah-i suvarım belə keçdi. Yar özgələrin məclisinin oldu çırağı. Mən hicrdə qaldım, şəb-i tarım belə keçdi. Seyyid, o qarə gözlü mənim kəsdi qərarım. Səhrayı məhəbbətdə qərarım belə keçdi.